أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله إمام نووي 40 حديث كتابنا 12 حديث götüreceğiz إن شاء الله 12 حديث بلا شيء عن أبي هريرة رضي الله عنه قال قال رسول الله صلى الله عليه وسلم min husni islamil mar'i terkuhu ma la ya'ni. Müslümanın İslamının gözəlliyindəndir ki, ona aid olmayan işləri tərk eləsin. Hadisun hasan rawahu Tirmizi və qeyru. Yəni hadis hasəndir. Hadisi İmam Tirmizi o başqaları rivayet etmişdilər. Burada bu hadis göstərir ki, müslümanlar öz İslamlarına görə və hətta İslamda olan əməllərinə görə bir-birindən dərəcə etibarından fərqlənirlər. Məsələn, əməlləri gözəl olan müsəlmanla, əməlləri pis olan müsəlman eyni ola bilməz. Həmçinin İbn Rəcəb rahiməhullah deyir ki, müsəlmanın İslamının gözəlliyindəndir ki, özünə aid olmayan sözləri və əməlləri tərk etsin və özünə aid olan sözlərlə və əməllərlə və yaxud da özünə aid olan işlərlə məşğul olsun. Və burada müsəlmanın İslamının gözəlliyindəndir ki, ona aid olmayan işləri tərk etsin. Burada ona aid olmayan İslama qayıdır, yəni insanın özünə qayıtmır. Yəni, İslam'a aid olmayan işləri tərk etsin. Öz nəfsi istəyinə yox. Yəni, İslam nəyi sənə əmr eləyirsə tərk eləmək, onu tərk eləyirsən. Və nəyi də əmr eləyirsə eləmək, onu da eləyirsən. Məsələn, insanın öz nəfsi istəyinə qayıdanda ola bilsin ki, insan məsələn, bu gün həvəsi yoxdur hansısa ibadət eləməyə, namazı qılmağa, zöhr namazını, əsr namazını, ancaq o özünü nəfsi istəyinə qaytarmır. Yəni, bunu İslam'a qaytarır. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə demədi ki, nəfsi istəyin gözəlliyindəndir ki, ona aid olmayan tərk eləmək. Yox, deyir ki, İslam, kişinin İslamının gözəlliyindəndir ki, ona aid olmayan işləri tərk eləsin. Və İslam da bizə məsələn, vacibləri buyurub, hansı ki biz ikinci hədisdə götürmüşdük, İmam Müslimin rivayət elədiyi Cəbrail əleyhissalamın hədisində götürmüşdük. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, müsəlman o kəsdir ki, onun əlindən və dilindən başqaları zərər görməz. Yəni, başa düşürük ki, yəni İslam bizə yaxşı şeyləri əmr eləyir və pis şeylərdən də çəkindirir. Və bir müsəlman da, yəni İslam'a aid olmayan işləri tərk eləməsi, yəni hər bir kəs günahları, haramları, məkruhları tərk eləməlidir və həmçinin ehtiyacı yoxdursa mübahları da. Və bu da onun, yəni mübah nədir? Halal olan dünyavi işlərdir. Əgər buna ehtiyac yoxdursa, bunu da tərk eləmək lazımdır və bu da səni ehsan dərəcəsinə yüksəlməyinə səbəb olur. Ehsan dərəcəsi nədir? Yəni, mühsin dərəcəsi nədir? Yəni, sanki sən Allahı görürmüş kimi ona ibadət edirsən. Və sən onu görməsən də, o səni görür. Yəni, ona görə insan yəni, dininə aid olmayan işləri tərk eləməsi onun üçün xeyirdir. Həm dünyasında, həm də axirətində. Sələflər deyərdilər ki, Allah qatında dəyərini, qiymətini bilmək istəyirsənsə, bax gör, Allah subhanahu taala səni hansı işlərlə məşğul eləyir. Yəni, sən bilmək istəyirsənsə, sən Allah qatında qiyməti nədir, dəyəri nədir? Yəni, onu bax gör ki, Allah subhanahu taala səni hansı işlərlə məşğul eləyib. Sən boş-boş işlərlə məşğulsan, yoxsa həqiqətən də ibadətlə, dəvətlə, elmlə və s. xeyir əməllərlə məşğulsan. Bu da sənin Allah qatında olan qiymətindir. Və həmçinin bu hədis, yəni əxlaq mövzusunda çox əzəmətli bir hədisdir. Və hansı ki, əxlaq mövzusunda Peyğəmbər sallallahu əleyhi və səlləmin çoxlu hədisləri var. Və insan həqiqətən dünyada və axirətdə xoşbəxt olmaq istəyirsə, yəni əxlaqını düzəltməsi, əxlaqını gözəlləşdirməsi lazımdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizlərdən ən xeyirli olanınız, əxlaqı ən gözəl olanınızdır. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, gözəl əxlaqı olan mömin gündüzləri oruç tutub, gecələri namaz qılan möminin dərəcəsinə yüksəlir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizlərdən mənə ən sevimli olanı və qiyamət günü də mənim məclisimə ən yaxın olanınız əxlaqı gözəl olanlardır. Həmçinin İmam Əbu Zeyd Əl-Qayrəvani rəhməhullah deyir ki, əxlaq mövzusu 4 hədisə dayanır. Yəni, əxlaq mövzusu 4 dənə hədisə dayanır. Birinci hədis odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim Allaha və axirət gününə inanırsa, iman gətirirsə, ya xeyir danışsın, ya da susun.
İkinci hədis odur ki, indi götürdüyümüz hədis Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müsəlmanın İslamının gözəlliyindəndir ki, ona aid olmayan işləri tərk eləsin. Üçüncü hədis odur ki, bir kişi Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlir və deyir ki, ya Resulullah, mənə nəsiyyət elə. Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, qəzəblənmə. Və dördüncü hədis də odur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, biriniz özü üçün istədiyini qardaşı üçün də istəmədikcə iman gətirmiş olmaz. Yəni tam şəkildə iman gətirmiş olmaz. Və həmçinin Xatib əl-Bağdadi rahimehullah buyurur ki, peyğəmbərin hədislərini öyrənən kimsələrə vacibdir ki, insanların ən ədəblisi olsun və ən təvazökarı olsun və ən düz danışanı olsun və ən dindarı olsun. Və həmçinin yüngüllük eləməsinlər və hər şeyə görə də qəzəblənməsinlər. Həmçinin onlar Rasulullahın sallallahu aleyhi ve sellem gözəl əxlaqını və ədəbini özündə cəm edən rəvayətləri, onun əhl-i beytindən və səhabələrindən olmuş əməli salih sələflərin həyat yolunu özündə əks etdirən, habelə mühəddislərin həyat tərzindən danışan xəbərləri, üstəlik keçmiş nəslin əvəzsiz xidmətlərini davamlı araşdırıb öyrənməlidirlər ki, ən gözəl və ən yaxşı əxlaqı əməl etsinlər, ən rəzil və ən pis əxlaqdan uzaq dursunlar. Yəni mömin özünə Peyğəmbər sallallahu aleyhi ve sellemi nümunə götürməlidir. Və həmçinin müsəlmana aid olmayan işlərdən də, yəni və yaxud da onun ən çox, yəni müsəlmanın ən çox diqqət yetirəcəyi şeylərdən biri də, yəni dilidir. Yəni insan məsələn dilini qorumalıdır, nə danışdığına fikir verməlidir. Nəzər ki Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki: "Və laqad xalaqnal insana və na'lamu ma tuvasvisu bihi nafsuhu və nahnu aqrabu ilayhi min hablil varid." اذ يتلقى المتلقيان عن اليمين وعن الشمال قعيد ما يلفظ من قول الا لديه رقيب عتيد. Qaf surasında buyurur ki insanı biz yarattık ve nefsinin ona neyi vesvese ettiğini de bilirik ve biz ona şah damarından da yakınıq, sağında ve solunda iki melek oturup onun əməllərini qeydə alır ve dediği elə bir söz yoxdur ki onu yazmaq üçün yanında hazır durmuş gözətçi olmasın. Yani insanın ağzından nə söz çıxırsa, nə çıxırsa onu mələklər yazır. Hətta Əli radiyallahu anhu deyir ki, hətta xəstənin iniltisini belə mələklər yazır. Yəni, xəstə o şiddət halında inildiyirsə, onu belə mələklər yazır. Və əgər o səbr edərək inildiyirsə, yəni Allahın qədəri deyib, səbr eləyib inildiyirsə, bu ona savab kimi yazılır. Yox, əgər əksi isə, yəni səbr elədiyinə görə yox, ağrının şiddətindən isə, yəni bu ona savab kimi yazılmır. Allah alim, orada üsyan eləmək ola bilər və yaxud da ola bilər ki, niyyətsiz eləyir. Çünki insan elədiyi insan hə, amma o vaxtda insan öz niyyətini Allah üçün eləyə bilər ki, yəni mən bunu səbr eləyirəm çünki bu Allahın qədəridir. Və yaxud da ola bilsin ki, adət kimi eləyirsə, o zaman savab götürür. Məsələn, insan yatır. Düzdür? Məsələn, o niyyətlə yatır ki, mən yatıram ki, gecə namazına durum, cümrah olum, namazı gözəl şəkildə qılım. Onun o yuxusu ona ibadətdir və o yuxusuna görə savab qazanır. Yox, əgər adəti üzrə yatırsa, yuxusuna görə savab qazanmır. Eyni ilə yemək yeyirsə ki, məsələn, güclənim ki, daha yaxşı ibadət eləyim, daha yaxşı itaat eləyim, savab qazanır. Yox, əgər adəti üzrə acıb ona görə yeyirsə, ona heç bir savabı yazılmır. Və yenə də əməllər niyyətə qayıdır. Bunu da birinci hədisdə götürmüşdük. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, həqiqətən də əməllər niyyətlərə görədir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müsəlmanın İslamının gözəlliyindəndir ki, özünə aid işlərdə az danışsın. Bu mənada olan digər bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim mənə iki çənəsinin arasında olanı və iki budunun arasında olanı qoruyarsa, zəmanət verərsə, mən də onun cənnətə girməsinə zəmanət verirəm. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim susarsa nicat tapar. Yəni, susmaq o demək deyil ki, mütləq olaraq susmaq, xeyr. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim Allah və axirət günə inanmırsa ya xeyr danışsın, ya da susun. Yəni, insan xeyr danışmalıdır yer gəlində. Başqalarına dəvət eləməlidir, başqalarına öyrətməlidir. Yəni, xeyr danışmalıdır. Və həmçinin insanın İslamı gözəlləşdikcə, yəni kamilləşir və əməlləri də yaxşılaşır və onun savabları da çoxalır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizdən hansı biriniz İslamını gözəlləşdirirsə, yəni bu çox gözəl hədisdir, subhanallah. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizlərdən hansı biriniz öz İslamını gözəlləşdirirsə,
etdiyi hər yaxşılığa görə ona 10 qatından 700 qatına qədər savab yazılar. Yəni, subhanallah, nə qədər böyük əcirdir. Yəni, sizlərdən kim İslamını gözəlləşdirirsə, ona hər bir yaxşı, yəni bir dənə yaxşılıq eləyirsə, sənə 10 qatından 700 qatına qədər savab yazılır. Və etdiyi hər bir pis əmələ görə də ona bir günah yazılır. Yəni, İslamını gözəlləşdirirsən, bir savab eləyirsən, sənə 10 qatından 700 qatına qədər yazılır. Amma bir pis əməl eləyirsən, sənə bir günah yazılır və bu da Allaha qovuşana qədər belə davam eləyir. Və bu hədisin əvvəlində Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah subhanahu qudsi hədisdə belə buyurur ki, əgər mənim qulum bir yaxşılıq etmək qərarına gəlsə və onu etməsə, ona bir savab yazaram. Və onu etsə, ona 10 savabı yazaram. Yox, əgər bir günah etmək istəsə və onu etməsə, onun o pis niyyətini bağışlayaram və yaxud da ona bir savab yazaram. Və yox, o günahı edərsə, ona bir günah yazaram. Və həmçinin bu barədə ayə də var Quran-ı Kərimdə, ayələr var daha doğrusu. Allah Subhanahu taala Ənam surəsində buyurur ki, kim yaxşı əməl edərsə, ona etdiyi əməlin 10 qat əvəzi verirlər. Kim də pis əməl edərsə, ona ancaq etdiyinin misli qədər cəza verirlər və onlara heç bir haqsızlıq edilməz. Və həmçinin Allah Subhanahu taala Nisa surəsində buyurur ki, kim yaxşı iş görsə, Allah onun savabını qat-qat artırar və ona öz tərəfindən böyük mükafat verər. Və indi inşallah sələflərin bəzi sözlərini zikr eləyək inşallah. Əbubəkr radiyallahu anhu deyir ki, dilini tutub deyərdi ki, bu dil məni həlak eləyə bilər. Həmçinin Ömər radiyallahu anhu deyir ki, çox danışan adamın xətası çox olar, xətası çox olan adamın da günahları çox olar. Və günahları çox olan adamın isə cəhənnəm oduna düşmə ehtimalı çoxalar. Həmçinin Abdullah bin Məsud radiyallahu anhu demişdi ki, özündən başqa haqq məbud olmayan Allaha and olsun ki, yəni Allah subhanahu and içib deyir ki, yeryüzündə uzun müddət zindanda qalmağa ən çox layiq olan şey dildir. Həmçinin Muhammed bin İclən rahimahullah demişdi ki, xeyirli kəlam dörddür. Yəni, xeyirli kəlam dörddür. Allaha zikr eləmək, Quran oxumaq, faydalı elm öyrənib onu başqalarına öyrətmək, bir də ancaq özünə aid olan işlərdən danışmaq. Yəni, subhanallah, çox gözəl sözdür. Yəni, dörd dənə xeyirli əməl var. Yəni, Allaha zikr eləmək, Quran oxumaq, faydalı elm öyrənib onu başqalarına öyrətmək və özünə aid olan işlərdən danışmaq. Və həmçinin Vəhb ibn-i Münəbbəh rəhməhullah demişdir ki, müdrik adamların hamısı susmağı müdrikliyin əsası hesab etmişlər. Və həmçinin Şümeyt ibn-i Cilən rəhməhullah demişdir ki, ey Adəm övladı, nə qədər ki susursan, salamat qalacaqsan. Elə ki danışdın, bil ki, bu sənin ya leyhinə olacaq, ya da əleyhinə olacaq. Və Allah subhanahu taala bizi eşidib faydalanlardan eləsin və əməllərimizi islah eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.